Salam hörmətli Xan Azəzəmlər. Bu gün əməsi masada qətbəsində, Yoncalıqda 2 mərtəbəli 5 otağımız da evimizi təqdim edirəm. Xatırladım ki, evimiz kompütun kompüta sıx hatda qaydasında, qaz, su, işıq mərkəzi konsibullar hamısı qaydasındadır. Sənədləri bir başa ataraq qaydalıq satqıdır. Bir də evimizin fasad görünüşünü göstərdim. Bax belə bir gözəl bir fasad görünüşündədir. Həyatında yəni həyatən də maşını sala bilərsiz və yaxdısa evin altında da maşını sala bilərsiz. 10 da hazırladım bizə. Və avtobanı yay üçün bisetka kimi istifadə edilir. Və sıx hərt tamamilə döşənilib, işığı və kombi sistemlə kimi çəkilib və yaxdısa altı otaqlı məissəsiz. Burdan da bağlayıb, yəni buranın otağı da bilərsiz. Yəni arazın öz istəyinə xasdır. Burada da pəncərəsi gördüyünüz kimi birbaşa öz həyatına baxır. Kombi sistemi və elektrik sistemi kimi çəkilib, burada hazır vəziyyətdədir. Və və divarla ağardılıb, emulsiya olunca tam təhrini veriləcək. Onu xatırladım sizə. Tam yaşayış olan bir yerdə onu da xatırladım sizə. Yəni görəsən yaşayışdır. Burada isə kombi sistemə bax burda çəkilib, qazı, elektrikim hazır vəziyyətdədir. Və evimizin fasad tərçov qaf emulsiya ilə üzlənədir. İndi isə evimizin içinə daxil olum qiymət çox sərfəlidir. 5 otaqdır, 68000 manat satışı çıxıb. Real alacaqan sözsüz ki, endirim olunacaq. Solda burada girişdə gördüyünüz kimi sanuz və sanitar qovşağıdır. O oyanadı mənə tanış edim. Burada da bütün sistemlər çəkilib, kafel metal və isti-sox söbət mərkəzi konsistent kimi çəkilib. 1-ci mərtəbədə ə, həm qonaq otaq, həm xona studiyadır. 10 qatladımsa. Bax belə bir mətbəxdir. Burada da bütün stəmlər çəkilib, pəncərəsi iki dənə pəncərəsi var, bir sağa, bir də sola ösərtinə baxan pəncərəsi var. Bax, belə bir gözəl bir otaqdır, həm konseptli qonaq otağıdır, həm də ki mətbəx ona studiyadır. İkinci mərtəbədə isə 4 dənə yataq otağıdır. Qiymət xatırladım ki, yenə də 68.000 manata satışa çıxıb, real alıcılarla sözsüz ki, endirim olunacaq. Və evimiz tam tamına hazır vəziyyətdə təhvil veriləcəyini də xatırladım sizə. İkinci mərtəbədə isə 1, 2 3 və 4 dənə otaq mövcuddur və burada isə köşəyə qalxmaq üçün yer əlavə saxlanılıb burada. Burası isə evimizin yataq otaqlarından biridir. Yəni geniş aralıq, çox gözəl sərfənədir və xatırladım sizə yeri cəhətdən də bax gördüyünüz kimi hündür yerdə yerləşir. Bax budan sağa baxanda görürsüz ki, bax hündür yerdə yerləşir. Döşəməsi laminat döşəmədir. Mərtəbə arası manat betondur, onu xatırladım sizə. Evimiz qoşa daşdan inşa olunmadı. Burası isə ikinci yataq otağıdır belə bir göz otağıdır və döşənməsi gördüyünüz kimi laminatdır. Ha, boylar susdur, boylar da gözələn boylardır. Evimiz yeni təmirdən çıxıb. Yəni evimizdə nə xırdaparəçlər varsa hamısı tam-tamına təhvil veriləcək. Onu da xatırladım sizə. Və 4-cü otağımla məsən tanış olun. Bax burası 4-cü otağıdır. Pəncərələr şəbəkə pəncərədir. Burdan da birbaşa göstədim odursa balkonla çıxışıdır ki, onu sizə tanış edəcəm. Pressə bax, belə bir şəbəkə pəncərə. Qoşoşçu ilə təsirs olunub, bir başqa səhətinə baxır. Bax, belə bir yataq otağıdır. İndi isə balkonla tanış edim. Bax, belə bir balkonuma sərt tamet daşla döşənmədir, gözəl görünüş mövcuddur. İndi isə sonuncu yataq otağı ilə tanış edim. Hörmətli tamaşaçılarımız, bu da xəzran evimiz çox sərfəli bir qiymətə 68.000 manatda kupçalı, 5 otaqlı evimiz satışa çıxıb. Ətraflı məlumat üçün zəng vura bilərsiniz. Kanalımıza abunə olmağı və göbənməni unutmayın. Yeni satışa çıxan evlərlə birinci nəbərsiz tanış olasınız. İnşallah ev olmaq istəyən insanlara Allah təala belə gözəl evlər qismət etsin.